fuarının dəstəyi və Azərbaycan Dövlət Rəsim Qalereyası və Xətai Sənət Mərkəzinin təşkilatçılığı ilə təslimi ili çərçivəsində 28 may Respublika gününə həsr olunmuş Azərbaycanın 2-ci Respublika Uşaq Rəsim Festivalı çərçivəsində təşkil olunmuş müsabiqənin yekun sərgisində toplaşmışıq. Bugün bu sərgiyə 1065 nəfərdən çox uşaq rəsm əsəri ilə qatılmışdır ki, bunlardan 170 əsər hal-hazırda sərgilənir. Burada həmçinin müxtəlif məktəblər, studiyalar, tədris mərkəzləri xüsusi fəallıq göstərmişdilər. Hal-hazırda sərgidə həmçinin yurdumuza bahar gəlir müsabiqəsindən 10 əsər və mənim şamaxım müsabiqəsindən 30 əsər də burada sərgilənmək üçün dəvət almışdır. Bugün müxtəlif müəlliflər diplomla və fəallıq göstərən təşkilatlar isə təşəkkürnamə ilə təltif olunacaqdır. Həmçinin burada müxtəlif nominasiyalar üzrə mükafatlar da olacaqdır. İndi isə söz verilir Azərbaycan Rəssamlar İttifaqının katibi Ağali İbrahim. Əziz balalar, gənc rəssamlar, hörmətli qonaqlar, bu gün görürsünüz ki, Respublikamızın ən tanınmış xalq rəssamları, yazıçıları, bizim ziyalılar gəlmişdir, gördüyü kimi bir Respublika çoxlu sərgilər və tədbirlər. Və bir şey görülmüşdür, yuxarıdan da sonunda Xətai Sənət Mərkəzi ən sevilən mərkəzdir. Bizim balaların ən çox sevdiyi mərkəz buradır. Niyə? Təsəvvür edin, gələn 4-5 yıl bundan qabaq 300-500 nəfər iştirak edirsə, amma böyük ikinci festivalda 1800-dən çox bizim gənclər, uşaqlar, elə bir kənd, elə bir rayon yoxdur ki Azərbaycanda, oradan bura həm qonaqlar, həm əsərlər gəlmir. Bu da gəlməyir, bu da bilmədik ki, doğrudan da Xətai Sənət Mərkəzi, Zahid müəllim başqa olmalı, gəl də ən çağırılır. Həqiqətən bizim balalarımızın sənətə böyük sevinci, kimlərə bir sərgilərin açılması əlbəttə Azərbaycan sənətindən mədəniyyəcə böyük uğurdur. Ondan da başqa bizim balalarımız bu mövzudur, mənim Azərbaycanım. Azərbaycan tarixidir. Çünki hər bir insan, hər bir insan öz tarixini bilməli. Əgər bu tarixini bilməsən, bu ömrü və uşaq bilməli. Və mən dünən də bu sərgi açılmışdı birliyin kimi. 11 yaşa kimi uşaqların sərgisi və bir gündə mən baxıram və Zahid müəllimə dedim ki, hər il olduqca əsərlər yenə daha da peşəkarmışlar, daha da peşəkar. Heç deyə bilməzsən ki, bu 5 yaşında, ya da ki, 10-cu sinir tələbəsi belə bir əsər işləyir. Əlbəttə, burada müəllimlərə də çox zəhmətdir. Ancaq belə bir sərgilərin olması, əlbəttə, bizim balalarda sənədə böyük əməsidir. Mən Azərbaycan Rəssamlar İttifaqından hamımızı təbrik etmək istəyirəm. Ümumiyyətlə demək istəyirəm ki, bizim xalqı, ümumiyyətlə xalqları nə ilə tanıyırlar? Bunun mədəniyyəti və incəsənətidir. Mən sizə hamınızı bağırma basıram, mən sizə çox sağ ol deyirəm, başqa zahir mərdə olmalıdır. Doğrudan da səmimi edirəm. Bizim Respublikada əgər bir iki adam varsa, hansı bir sənəti yaradır, əgər ki, sənəti yaşadır və bizim gələcək sənəti yaradır. Mən sənə çox sağ olurum, sən mi edəm? Sən çox böyük iş görürsən, çox böyük xocalım görürsün, yeni yəmər atsan, yeniyə də Bakı bir insan ol və layihələr biri-birindən yaxşı, biri-birindən gözəl. Bundan yaxşı şey nə olur? Yəni, belə bir insanlar həmləşə mədəniyyəti incəsəndə ilərləyir. Hamınızın can sağlığı arzulurum, yeni-yeni oğlan arzulurum, çox sağ olurum. Çox şeylər biliyor. Hazır mən bəzi şeylər deyəcəm. Əvvələ mən uşaqları hamısını təbrik edirəm. İkinci, ən əsas oldu ki, bunlar bir şeylə məşğul olurlar. Təsviri sənət məşğul olurlar. Bu demək deyir ki, bunlar axı rəssam olacaq. Ancaq hər muzey yerlərində hər bir əsərdən zövq alacaqlar. Ancaq bir əzir möhkəm işləyəndə rəssam olacaq, təbii. Bizim də gələcəyimiz sizlər, 20-ci əsr rəssamları olacaq. Bizim də gözümüz olur ki, hər bir qrupadan 5 nəfər, 3 nəfər, 10 nəfər çıxsın ki, biz də sevdiyik baxaq işləmək. Və mən uşaqları bir də burada bölgələrdən var, hamısını çox yaxşı, bəzilərini tanıyıram. Sizin üçün rəng alırlar, qələm alırlar, divara çəkin çəkməyə icazə verirlər evdə. Bunlar hamısı şəhər, onu görə istəyirəm, valideynlərin salam deyir, mən onları təbrik edirəm. Bütün iştahsına təbrik edirəm, sağ olun.
50 sənət şöhrətşünaslığı üzrə fəlsəfə doktoru Samir Sabir. Əziz uşaqlar, bu günləri doğrudan da Xətai Sənət Mərkəzi bir çox işlərə imza atan mərkəzlərdən birinə çevirdi. Və bu işlərdən birincisi, mən deyərdim ki, uşaqlarla bizi ünsiyyət yaradan təsviri sənət sahəsində olan adımlardır. Bir çox qaleriyalar var Bakı şəhərində, hər birimizə məlumdur və yeganə qaleriyalarındır ki, bu qaleriyada biz uşaqların əl işlərinə rastlaşırıq. Və bu işlərdən biri də ikinci, yəni Respublika Uşaq Festivalının sərgisinə təşkil edib və bu sərginin təşkili ilə burada olan işlərin mövzusu, ideyası, rəngi, düşündürücü olqatı olması bizi doğrudan da fərəhləndirir, sevindirir. Yetişən gələcək nəslin istedadlı yetişməsi, onların dünya görüşünü, mövcudluğu və bu istedadın uca çıxması bizi doğrudan da fərəhləndirir. Və artıq biz təsviri sənət sahəsində bir çox nailiyyətlər əldə edən, gələcək dövrlərdə nailiyyətlər əldə edən bir ordu ilə özləşirik. Və hər birinizə yeni-yeni yaradıcılar arzu edirəm. Arzu edirəm ki, bu işləriniz, hər bir iş öz əməyinizin, öz beyninizin, öz ideyanızın məhsulu olur. Hər birinizə uğurlar. Sağ olun. İndi isə müxtəlif nominasiyalar üzrə mükafatlar olacaqdır. Dəvət olunur Sənətşünaslıq Təbliğli İctimai Birliyinin sədri Ziyadxan Əliyev. Bizim İctimai Birlik bu sərgidə iştirak edən və öz rəsmində obrazlı görüntü tərzi ünvan edən nadir rəssamı çəkib. Bu rəssam Leyla Əliyevadır. Bir nömrəli Uşaq Gənclər Yumuşaq Mərkəzi Amin Fərzəliyev. Mövzu seçimi nominasiyasının üzrə Həsən Ova Nürüfər. Maraqlı ideya nominasiyası üzrə Əsgərli Zəhra. Çağırış nominasiyası üzrə Əliyeva Üfüqə. Sənan Mədədov. Salam, hamı salamlayıram. İstər gülünü, istər
hamısı ki buradasınız. Buraya da təşkil edirik ki, hamısı bizdə dəstək olurlar. Bu gün buradadırlar. Uşaqlara da çox sağ olun ki, bu gün yığıla bildiniz bir yerə bir tədbir alındı, bir şey alındı. Ortaya bir şey qoyduq. Biz dünən və bu gün əsərlə seçmişik. Ay 24-də səhər saat 10-da festivalımız başlayacaqdır. İcra hizmətin qabağında. Sizdən uşaqlara müraciət olunacaq. Qalanlar baxmayın, burada nominasiya bilər ki, hər təşkilatın nominasiyasıdır. Bu, hər bir təşkilatın gələn nümayəndəsi öz xoşuna gələn bir əsərə bir nominasiyayı da mükafatlandırır. Bu, qalan uşaqlar da bundan sıxılmasınlar. Sizin əsərləriniz də haradasa 1065 əsərlisindən seçilir. Yəni, bu, siz uğur qazanmışsınız. Sadəcə elə bil ki, burada seçilən nominasiya verən hər bir təşkilat, hər bir rəhbər gələn nümayəndə özünə xoşuna gələn bir əsərə qiymətdir. Sizin hamınızın əsəriniz həqiqətən də yaxşıdır ki, bura qədər seçilib. Demək olar ki, bizim tədbirdə bəlkə böyük 90-95%-dən yuxarı faizdə bir yanlışlığımız yoxdur. Hər şey nətər deyirlər, bu halı seçmişik. Yəni, kiməsə hörmət eləmək, kiməsə eləmək, elə bir şey yoxdur. Demək olar ki, 95%-dən yuxarı səviyyə var ki, real qiymətləndirmək. Hamınızı təşəkkürlər. Sağ olun. Mən bir söz demək istəyirəm. Neçə illərdir burada sərgilər açılır və burada zəhmət çəkənlər var. Nəzakət xanım, başda olmaqla bütün bu tifonları yazanları, marketlərə qaldıranları, yüksək səviyyədə özə işləri elə asırlar ki, bütün işlər yaxşı baxılır. Bir dənə hamımız Nəzakət xanım başda olmaqla bütün komandaya çalar. Hamınızı salamlayıram. Şərqət ASC, Azərbaycanın ən böyük paraqrafiya şirkətini dediyiniz kimi. Biz də həmişə sosial mədəni layihələri dəstəkləyib, bundan sonra daha çox dəstəkləyəcəyik və Xətai Sənət Mərkəzinin bu tədbirini almışdırıq. Bundan sonra da çalışacaq ki, öz kiçik köpəmizi Xətai Sənət Mərkəzinə verir. Çox sağ olun.